Ramazan bayramı ilə əlaqədar Azərbaycanda bayram namazının qılınma tarixi məlum olub. Bu barədə Oxaza Qafqaz Müsəlmanları İdarəsinin sədri müavini Fuad Nurullayev bildirib. O qeyd edib ki, Ramazan bayramı ilə bağlı olan təqvimə əsasən mayın 13-də bayram namazı qılınacaq. Qeyd edək ki, koronavirus pandemiyasına görə məscidlərə toplanmaq mümkün olmayacaq. Azərbaycanda məscidlər bağlı olduğu üçün bu Ramazan bayramında cəmaat namazı onlayn qılınacaq.